İyulun 14-də döyüş zamanı müdafiənin ön xəttində olan Azərbaycan ordusunun general-mayoru Polad Həşimovun qəhrəmancasına şəhid olması onu göstərir ki, Azərbaycan ordusunda generallar əskərlərlə bir zərgədə ön sırada düşmənə qarşı vuruşur, erməni generallarından fərqli olaraq əskərlərin arxasında gizlənmir. Bunu reala ehtiyatda olan polkovnik şair Ramaldanov dedi. Azərbaycan ordusunda və Azərbaycan uğrunda şəhid olanların nə rütbəyə, nə vəzifəyə bölünmür. Və Azərbaycan ordusunun generalı bugün təəssüflər olsun ki, əlbəttə şəhid olub, Allah rəhmət eləsin bütün şəhidlərə. Və o bir daha göstərir ki, Azərbaycan ordusunun generalları kabinet generalları deyil. Ümumiyyətlə, mən deyərdim ki, bizim generallarımız hamısı Səngəldən çıxan generallardır. Yəni, onlar birdən-birə general olmayıb. Onların generala qədər olan xidmətləri cəfə bölgəsində, ön xəttdə döyüş tapşırığı yerinə yetirməklə gedib və aprel hadisələrində iştirakı ilə və Polad Həşimov da aprel hadisələrin iştirakçısı olub və onda da polkovnik rütbəsində olaraq ön Səngəldə olub. Əskərlərlə birlikdə. Siz görürsünüz, mütəmadi olaraq hələ bu yaxınlarda Azərbaycan Respublikanın Müdafiə Naziri cənab general polkovnik Zakir Həsənov tez-tez biz görürük rəhbər heyəti ilə təməs xəttində, müşahidə məntəqələrində, əskərlərin yanında olur. Azərbaycan Respublika prezidentin hərbi məsələlər üzrə köməkçisi cənab general polkovnik Məhərrəm Əliyev o da Cəfər bölgəsində bu yaxınlarda olub və bu demək olar ki, bizim üçün artıq yəni bir iş xarakteri daşıyır və bizim generallar heç vaxt əskərin arxasında gizlənməyib, bizim generallar əskərlərin yanında olub. Polkovnik bildirdi ki, Azərbaycan ordusu düşmənə sarsıdıcı zərbələr endirməklə şəhidlərimizin qanını yerdə qoymur və düşmən daha çox itkilər verir. Bizim əskərlərimiz Cəfə bölgəsində yerləşən bizim topçularımız müşahidə edirlər düşmənin ərazisini və hər an adekvat cavab verməklə onları itkiyə məruz saxlayırlar. Mən deyərdim ki, artıq biz itkilər haqqında məlumat da alırıq düşməndə tərəfində olan itkilər. Bu demək olar ki, artıq bəlkə də yüzü də keçər, çünki bəzi siyahılar da çıxır. Sosial şəbəkələrdə də var. Düşmən baxmayaraq ki, bunu gizlətmək istəyir və müəyyən bir məhdudiyyət qoyur bu məlumatlara. Ancaq bu məlumatlar artıq gec-tez üzə çıxacaq və bizim cəmiyyətimiz də görəcək ki, Azərbaycan ordusu bizim şəhidlərimizin qanını yerində qoymayıb. Hər şəhidimizin bizim qısası alınacaqdır. Qeyd edək ki, Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sahəsində şiddətli döyüşlər davam edir. Tovuz rayonu istiqamətində gedən döyüşlər zamanı bölmələrimizin gördüyü cavab tədbirləri nəticəsində böyük itkilər verən düşmən geri çəkilməyə məcbur edilib.